Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərim. Bu gün sizə Xırdalan şəhərində prospekt yolun kənarında 4 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Gördüyünüz kimi mənzil təmirsiz mənzildir, padımayaqdır. Kiyevski proyekti 5 mərtəbə binanın 4-cü mərtəbəsində yerləşir. 4 otaq olub, 3-ə düzəlib. Hal-hazırda bura qonaq otağı kimi nəzərdə tutulub. Yolda çəkim göstərim sizə. Sumqayıt yoluna yaxın bir ərazidə yerləşir. Bütün iaşə obyektləri binanın yaxınlığındadır. Məktəbdir, bağçadır, bazardır. Bura evimizin mətbəxidir. Belə bir mətbəxi var. Ayağı yolu. Hamam burada nəzərdə tutulub. Bura evimizin digər otağıdır. Evimizin giriş qapısı. Burası evimizin yataq otağıdır. 4 otaqlı evdir, Kiyevski proyektdir, daş binadır. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 98 kvadratdır. Kupçalı mənzildir. Evimizin start qiyməti 85 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.